Salam. Və beləliklə mən həmişə hamının yanında olan və bütün işlərində elə deyir ki, mən buradayam. Həmişə yanımızda ol, ay Manaf. Manaf ağa ev gəlir, xoş gəlir. Maşallah olsun, Manaf, xoş gəlib bizim verilişə. Çox sağ olun. Nə var, nə yox? Çox sağ olun, təşəkkür edirəm. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Bizi izləyən tamaşaçılar, sizi də salamlayıram və bütün musiqiçiləri də salamlayıram. Və həmkarım, yəqin ki, Nadir Bayramı da burada, onu da salamlayıram. Bəli, bəli, birazdan çağıracaq Nadir müəllimi. Çox sağ olun ki, bizi dəvət eləmişsiniz bir yerdə. Sən mənim canım. Bax, səhər bir digər ATV kanalında qonaq idi bizim Manaf müəllim. Orada tam başqa cür geyinmişdi. Buradan həmkarlarımızı Zahuru da salamlayıram. Bugün verilişdən geyimə baxın, düymə ilə pencəyin rənginə bir baxın. Bunu özünüz seçmişsiniz, yoxsa təsadüfən belə? Yox, yox, özüm seçəm. Düymə ilə eyni olmalıdır. Əlbəttə. Hə, lap gözlərimin rəngini oxşuyur. Çalışdığım qədər də çalışıram, ancaq... Ay, Manaf, xoşdu mənə. Xoş gəlmişsən. Çox sağ ol, təşəkkür edin. Elə belə demədim, bugün 1 oktyabr əslində Beynəlxalq Musiqi günüdür. Və birazdan mənə maraqlı olacaq, bir-iki sualım olacaq. Elə Beynəlxalq o musiqi ilə əlaqədar Manafa da, digər qonaqlarımıza da sual verərdim. Əvvəlcə, oxu bizim üçün o gözəl mahnılarından. Oxu, al mikrofon verim sənə, can, buyur. Mən qocalmazdım, mən qocalmazdım. Zəmanə qocaqdı, mən qocalmazdım. Mən qocalmazdım, mən qocalmazdım. Zəmanə qocaqdı, mən qocalmazdım. Sarayı
Heç vaxt qocalmayın. Həmişə elə belə qalın. Nə gözəl mahnıdır bu. Yeni mahnı. İlk dəfə burada səsləndir. Ay, nə gözəl. Ha, kim yazıb? Məhərəm Asaralı. Yox, Allah rəhmət eləsin. Seyid Nazım var idi. Bu yaxınlarda rəhmətə getdi. Rəhmətə getməmişdən qabaq. Dedim, məndə 2 dənə mahnı var. Elə öz də müğənni idi onun. Bilirəm, bilirəm. Allah rəhmət eləsin. Atdı mənə 2 dənə mahnıdır. Hər ikisi də gözəldir. İlk dəfə burada səsləndim. Ay, nə gözəl. Çox sağ olun. Təşəkkür edirəm. Mən təşəkkür edirəm. Siz sağ olun. Manaf, mənim mikrofon var. Hə, elə öyrənmişəm. Əyləş. Təşəkkür. Ürəyiniz harda istəyir, əyləşin. Deməli, Nadir Bayramlı indi bura dəvət edəcəm. Məndə deyir, sürprizim var. Mən sürprizi sevən bir insanam. Ümumiyyətlə, yaradıcı insanın burada, verilişdə nəsə sürpriz etməsi mənim üçün çox, belə deyək də, düşündürücüdür. Görəsən, axı nədir? Nadir insandır ya bu insan. Nadir Bayramlı, xoş gəlib Xəzər axşamına. Gördünüz, baxın, müşahidə edir də. Nadir müəllim, xoş gəlmisiniz. Salam, salam, axşamınız xeyir olsun. Siz necəsiniz? Mən əla. Siz olan yerdə nə olur ki? Heç nə, yaxşı. Hər şey gözəl olur. Valla gözəl olur. Veriliş öz-özünə su kimi axır. Bax, qəşək dediniz. Düz dediniz? Düz dediniz. Valla. Hətta krantdan su gəlməsə belə, açırsan krantı, gedir. Su dərdimiz yoxdur. Su ilə problemimiz yoxdur. Təki problemimiz olar. Öpürəm səni. Bu cür insanlar gəlib verilişimə. Manaf müəllim ürəyimdir, canımdır, ciyərimdir. Bəli, tamaşaçılarımız, gördüyünüz kimi bu efirdə, bu canlı yayımdan, sizləri əvvəla mən salamlamaq istəyirəm. Mətanət xanımı da görməyə çox şadım. Amma nəsə, biraz bənzədirəm düzdür sizə, bəzəndə yox. Nə olur? Nəsə, dəş. Dəyişiklik isə, bir dəqiqə, bir dəqiqə. Nə olur? Bir dəqiqə, mənim redaktorum deyir ki, bu, taqqa-taraq dəyər olur, bu dəqiqə. Az ölməmişəm ki, bu dəqiqə açaram bunu, pulluyaram o tərəfə. Niyə sən incitsin ki? Yox, bəli, mən beləyəm. Qəti, qəti olmaz. Gözlərimin rəngini dağlardan axtarmışam, saçlarının rəngini. Nay-nay-nay-nay-nay-nay. Dəyişiklik olubdur, deyirlər yaraşıbdır. Nə yaraşıb? Gözlərimin rəngini dəyişmişəm də. Yox. Hə, başqa heç bir dəyişmişəm. Görüşəndə baxışlar, baxışlar, baxışlar. Sevən ürəkləri danışar, danışar. Göydə ulduzlar, ulduzlar, ulduzlar. Sevgililər görüşür. Ay, təşəkkür edəm. Gözlədim yolunu hər səhər axşam, ala gözlüm, bəs nəyə görə? Hə, onu görə istədim, oxuyum bunu da. Elə, elə, çox sağ olun. Hə, təbrik edirəm sizləri. Çox sağ olun. Təbrik deyirlər ona. Nə, nə deyirlər? Nə bilim? Valla, nə deyirlər? Oxuyun, ay Nadir müəllim, oxuyun canım gözüm. Hə, buyurun, sizlər buyurun, sizlər oxuyun. Gözlerimin qanasın sənindir gəl. Sözlərim
içine mektadım sevgilim, dön artık ömrüme. Mən bu mahnını necə sevirəm, hətta qulağımda redaktorum Könül xanıma təşəkkür edirəm, deyir ki, necə nostalji bir hissdir, necə sevirik biz bu mahnını. Kim yazıb bunu? Bu mahnını özünüz yazmışdınız, deyəsiniz. Mən bilirəm ki, kim yazıb bunu. Bu mahnı... Gəl, gəl, gəl. Qoy, mən bunu götürmüdür. Sponsorlar məlumat verəcəm. Çox qəşəl, səmimi. Direş özüm bilirəm kim yazıb. Amma necə gözəl mahnıdır. Doğrudan... Durdu kim yazdığını bilmirsin. Aslında bunu sürpriz elədim sizə. Qəşəng mahnıdır. Gəncədə toydayıq. Aha. Mən bu mahnını başladım bəy gəlin üçün oxumağa. Bir anlığa çöndüm ki, Mətanət xanım, yəni bir mənzərə yaradım. Bir fır-fır, belə bir mahnı rola girib. Yəni ki, bir abu hava var. Şəxsən özüm məhətdə qaldım. Yaxşı da həmin momentdə çəkmişdilər. Mən onu paylaşım da elədim. Çoxlu rəylər gəlmişdi. Çox gözəl mahnıdır. Mən ki, sevirəm. Onu dedim sizlərə sürpriz olsun. Əslində, bu mahnı Yunan mahnısıdır. Aa, Yunan mahnısıdır. Bəli, bunu Yıldız Osmanova, Özbəkistanın xalqçısı. Çox möhtəşəm də oxuyub, amma mən bunun sözlərini dəyişdim. Özüm kimi oxudum yəni. Çox gözəldir. Belə bir musiqi alındı. İndinin özündə də elə hələ gedirəm, də istəyirlər yəni. Siz də bax, burada mikrofon var, yenə də burada alışmısınız. Amma gözəldir. Hətta bax, Manaf müəllim məni çağırdı yanına. Belə eləyir, gör necə gözəl oxuyur. Həqiqətən. Və sən demə, Manafla Nadir uşaqlıqdan dostdular, bir yerdə böyüyüblər.
Bax, bu barədə danışacaq. Mən heç bilmirdim. Sənətə bir yerdə başlamış. Sənətə bir yerdə başlamış. Bir yerdə yatdı, bir yerdə. Orada bir iki məqam var. Artıq belə deyək də, attı mənim üçün. Attı mənim üçün. Burada səbətə düşdü. Hər şeyi danışacaq. Xoş gəlmisiniz Nadir müəllim. Ürəyiniz harda istəyir. Əyləşin, mən sponsorlar haqqında məlumat verim. Çünki oktyabr ayı başladısa sponsorlarımızdan yeni kampaniyalar başlayır və yeniliyi sevirlər. Niyə də olmasın? Çünki bizim üçündür. Bax, necə ki, Abşeron Ticarət Mərkəzi bizim üçün çalışır, bizim evimiz üçün çalışır. Ev demişkən, evdə nə lazımdır? Məişət texnikası, canım sizə desin, yaxşı təmir lazımdır, yaxşı mebel lazımdır, aksesuarlar lazımdır. Sadaladıqca bitməz, elə mindən çox mağazanı gəzdikcə də bitməz. Topdan pərakəndə satış qiyməti ilə hardadır belə bir alış-veriş mərkəzi, əlbəttə ki, Abşeron Ticarət Mərkəzində təşəkkür edirəm. Evrolux, mən sizə demişdim, yeni ay başladısa, deməli, Evroluxdan yenilik gözləməyə dəyər. Beləliklə, diqqətli olun. Bütün məhsullar nağd alışda 50% endirimdə sizi gözləyir. Çünki məişət və elektronika mağazaları bu dəfə məhz müəllimlər üçün belə bir təşəbbüs yaradıb. Təsəvvür edirsiniz, müəllimlər günü üçün özəl olaraq. Ət çəkənlər 139 manat deyil, artıq 99 manata, yəni öz qiymətinə. Toz soranlar 180 deyil, 125-ə. Airfryerlər 160 deyil, 85-ə. Və kombaynlarda 215 manat deyil, cəmi 169 manata. Və əlbəttə orada taksitlər var, kreditlə şərtləri gözəldir. Amma Evroluxdan özəldir. Ha-ha, Madeira'da da yenilik var, diqqətli olun. Oktyabr ayı boyunca istənilən növ mebeli kreditlə aldığınız zaman 20% endirim əldə edəcəksiniz. Bəli, kreditlə endirim var bu. Əslində, göydən düşmə bir endirimdir. Həm kredit, həm də 20% endirim. Üstəlik, ilkin ödənişsiz. Bravo, bravo sizə. Bir çox məhsullarda da nağd alış-verişdə özəl endirimlər. Odur ki, Madeira ilə alış-veriş etsəz, həm eviniz gözəl olacaq, həm də cibişdan. Bəli, cibimiz. Çayımız da hazırdır. Artıq çayımız gəlsin qonaqlarımız üçün. Çox xahiş edirəm, masaya gətirin. Və tez çayından danışıramsa, həm dadlıdır. Buyurun, keçin, keçin. Həm dadlıdır, həm ətirlidir, həm rənglidir, həm gözəldir. Rəngli niyə deyirəm? Tez çayını, məsəl üçün, mən yaşıl çayını daha çox istifadə edirəm. Orada müxtəlif, belə deyək də, dilimlənmiş limon var orada, meyvələr var, çiçəklər var. O qədər gözəldir ki, insanı sadəcə rahatladır. Həqiqətən, mənim işim çox yorğun keçir. Amma bir stəkan tez çayını ki, dəmləyirəm, çox rahat şəkildə. Və bütün rahatlığım onun içindədir. Çay nədir? Rahatlıqdır. Vay o gündən ki, pis çay olsun. Amma test olanda görün bütün işlərimiz necə hamar gedir. Ona görə də bütün marketlərdə var. Rahat-rahat alış-veriş edin. Qonaqlarımız üçün də qəşək-qəşək artıq dəmləmişibdir. Nadir müəllim. Bəli, mən çayla suçuram. Sizin üçün danışım. Buyurun. Həmişə unudursunuz, uşaqlar, çayı nəyinə içəcəyik? Bəs nəyinə? Nəyinə içəcəyik? Çayı biz deməli... Aha, indi gətirirlər, qəndimizlə içəcəyik. Bu uşaqlıq ki, dostluğu var, məni belə maraqlandırdı. Neçə yaşından, ay Manaf müəllim? Bizim 13-14 yaşımızdan. Aha, bu yeni yetməlik dövründə. Bu necə oldu elə? Harada rastlaşdı? Qonşu kətdən eyik, musiqiçiydi, nağara çalanırdı, mən də o vaxt qoşa nağara çalırdım, bir yerdə işləyirdim. Qoşa! Qoşa onda işim çalmırdı, mən danışıram sana 76-77-ci illə. Qoşanı hazırlayın nağara ilə bir yerdə, aha, dayan. İlk dəfə də işitirəm sizdən. Yox, çox deyilmiş. Yox, mən işitməmişəm, yəni, aha. Ona görə, yəni bir yerdə buradan... Hər ikimizin atsaq qalı mənim böyük qardaşım. Zahid qardaşıma. Zahid müəllim, Bizim ansamburun rəhbəri idi, mənim böyük qardaşımdır. Bizə cavan uşaqlar idi də. Bir yerdə işləyirdi, bir yerdə gedir. Elə gözləyirdik ki, oxuyan bir çölə çıxsın, bizi götürək, oxuyaq da. Deməli, qoşada, nağarada. Amma musiqi, belə deyirdi, müğənni ki, çölə çıxmağın gözləyirdiniz, tez mikrofonu. Müğənni bizim əlimizdən oxuya bilirdi ki, biz elə əvvəldən onlardan yaşa olurdu. Məsələ burasındadır ki, Mədəni xanım. Ay can. Bizim Manafın adı ilə qoşa nağara çalanırdı, mən də nağara çalan. Aha. Yəni, əslində, toy demək olar ki, biz oxuyurduq. Oxuyan istirahat eləyirdi, əslində, bəzən də görsən qısqansın. Amma nə gözəldir, baxın, sizə şans verib, imkan verib. Yəni, o sənəti tam mənimsənmək üçün o nağara, qoşa nağara, ritimdən gedəndə, indi musiqiçilər qəşək bilir.
ritimdən oxumağa gedəndə çox asan da olur. Müğənni çox yaxşı. Çox vacibdir ritmi olmaq. Özdəki yəni bizim bütün məşhur müğənnilərimizin, bəlkə də bunu da bilmirsiniz, 90% hamısı nağara çalan olur. İndikilərin, indikilərdən. Sən adam var, mən məsələn sevinirəm onu deyirəm, adam var deyəndə görürəm xətrinə dəyir. Nəyə xətrinə dəyir? Amma mən onu demirəm, yəni ona görə adlarını çəkənmərəm. Məsələn, elə adlar çəkərəm ki, sən dəhşətə gələrsən ki, amma belə olur da. Yox, onun ayıb bir şeydirmi? İndi hamı manaf döyür ki, amma mən sevinirəm. Mən deyirəm ki, mən 13-14 yaşımda nə çalmalıydım ki, mən bunu çala bilərdim, mən nə bilərdim. Nə olacaqdı ki, bəyəm? Yox, heç nə. Yəni demək istəyirəm ki, bir yerdə böyümüşük, bir yerdə qalmışıq. Həftələrlə evlərinə getib bizdə qalırdı. Məsələn, toyumuz olduğu üçün səhərdə toydan gəlirdik. Və yeri gəlmişkən, Füzulidən danışdıqsa, bizim gözəl bölgələrimizdən biri və bizim əməkdaşımız, bizim redaktorumuz, gözəl qızımız həm müxbirlik eləyir, həm redaktorluq eləyir. Çox bizim sevirik biz işimizi ona görə. Aysel'dən gedir söhbət, Füzuliyə gedib. Füzuliyə gedib və Allah gəni rəhmət eləsin Səyyad müəllimə. Çünki ötən gün onun anım günü idi, dünyasını dəyişdiyi gündə. Allah rəhmət eləsin, heç o günü xatırlamaq belə istəmirəm. Amma biz sənətkarımızı, dostumuzu, əzizimizi, o gözəl insanı xatırlamaya bilməzdik. Birazdan, yəni o sujeti təqdim edəcək, Səyyad müəllim haqqında danışacaq. Elə qısa bir giriş verək, Səyyad müəllim nədə, uşaqlıqdan mı dost idiniz, yoxsa necə? Uşaqlıqdan yox, Bakıda tanış olduq. Biz rayondanıq, amma Səyyad müəllim bizdən qabaq Bakıya gəlir. Çünki bizdə yaş fərqi də var idi. Bizdən böyükdür əvvəldən. Amma deyim ki, yəni sənə indi istəyərdim ki, o vaxt olsun. Allah ona qəri-qəri rəhmət eləsin. Qurana and olsun. Bir Allah şahiddir ki, Səyyad öləndə mən xaricdəydim. Mən Nadirlə əlaqə saxlayırdım. Zəng eləmişdim ki, mən orada yoxam, görüntünü mənə göstər. Xəstəxanadan mı? Yox, elə ücret dəfələ. Bütün hamısı. Qardaşı sərcət indi, yaqın bilməm, bugün burada olacaq, olmayacaq. İnan, ürəyim partlayırdı ki, orada olmamam. Çünki mən bunu deyirəm, demişəm də, özü sağlığında da demişəm. İncəsənət aləmində, şov biznes aləmində o tərbiyədə, o qabiliyyətdə, o insan xainlik nədir ki, paxıllıq nədir, bu adam yox idi. Özə ki, yəni zamanında sözün demiş müğənniydi, peçatın vurmuş müğənniydi, ölümünə gedən günü də elə idi, amma o bir moment var idi də. Amma bu adam nə qədər və mənim həyatımda onun çox bir gözəl gün deyim, nə deyim, bir hadisə var idi. Təsadüfdən bununla görüşdüm studiyada. Əllərim bu sikim olub, əsəmdən partiləm. İnan, o adam əlimə keçsə, boğul öldür ələbdə bu vəziyyətdə. İlahi, insan nadir. Necə bir də bir gəl oturum bura. Əbdədir, otur. Bir interesdən bir gülmək var, nə bir belə şeyləmək var. Otuzdur. Ta mən də deyirəm, yox, bunu öldürməliyəm, başqa bir şey yoxdur. Studiyada zəhk gəlib gedirəm. Allah! Quran haqqı psixoloq elə şeylənməzdən, məni necə danışdırdı üzümdən, ay sən ağlın var, ay sən heç bilirsən nə edirsən, ay sən manafsan, ay sən, Allah məni necə eləyir, rahatlatı bəlir. Məni elədi ki, yəni mənim ona, yəni bu 5 dəqiqədə deyəm mənə, hədsiz mənim ona hürmətim var. Dünyaya baxışı başqa adam. Başqa bir adam idi, həmi ziyalı idi. Sənət adamı kimi, yəni sənət adamından hansı yaxşı keyfiyyətlər olmalısa o Səyyadda var. Bir də mən o nəyi fikir vermişdim, Səyyad müəllimlə bir dəfə bir məclisə düşdüm, Allah rəhmət eləsin. Bir xanımın arxasınca belə dayanıb baxmaz. Ümumiyyətlə o tərəfdə xanım var, ya yox, başını salırdı aşağı. Bax, belə, tütüb ilahi, bu necə insandır. Onu necə saxlayır, o balansı necə qoruyur, yəni indi hamı sənət yoldaşlarıdır da, amma əyləşib bir masada. Bir dəfə başını qaldırmadı ki, ora kim gəldi əyləşdi, hansı kişilərlə belə görüşürdü. Bir dəfə, belə deyirəm, ay Səyyad müəllim, necəsiz? Başını qaldırıb demir, yaxşı. Sonra deyirlər ki, bu yurdasan sən də, deyirəm, bəs ya bir saatdan çoxdur yazılıb əyləşmişəm. Mətələt xanım, bu dəqiqə bizə bütün incə sənət adamları baxır. Heç biri deyə bilməz ki, bayramda Səyyad məni təbrik edəmir. Yəni, mümkün deyil. Əgər 1000 nəfərdirsə, hamısını təbrik edəcək. Minlə təbrik edəcək. Yəni, mən bilmirəm, o səliqədə, o tərbiyədə, o qabiliyyətdə, elə bir insan, yəni, mən bunu düzdür, bunun yubileyində də demişdim, bunu çıxış eləmişdim. Yaxşı ki, sağlığında o işitmişdi o sözləri məndən. Yenə deyirəm, onun ölümü mənə, sonra gəldim,
söhbət yox. İndi lazım olsa video var, baxarsınız. Böyük bir puketlə bağladım, getdim qəbrin üstündə. Orada da yaxşı bir çıxış elədim. Çox, inan, yəni, nə bilim, doğmam da, doğmam. Elə bildim ki, bir qardaşım həyatdan getdi. Sonra söhbət yox, gəldim evin. Özə məni, niyə yəni, ölüm haqq deyir, məni yandıran bir sən nə idi? Ay, Səyyad, sən nə qədər ağıllı, savadlı olan idin? Sən bu boyda nə təsəf eləyə bilərsən? Sən korona tutmuşsan, oturursan evdə, nə bilim, fikir vermirsən. Sən bilirsən ki, millət qırılır. Fikir vermir, ciddi almayıb. Heç nə bir xəstəliyi yox. Qrip kimi çox qəbul edir. Yox, bu sağlam adamı deyil mi, anafı? Sağlam idi. Çox sağlam, özünə güvənir ki, ona heç nə olmaz. Sağlam idi, qardaş, içki içmirdi, araq içmirdi. Sigaret çəkmir. Heç nə özün gözləyən adam idi. Prostu. Hər gün özü idman eləyirmiş. Mən həmən ona görə bağışlamırdım ki, onu başqası eləsə deyərdim, ay, sən savadlı, ziyalı, ağıllı adamsan, görürsən. Əzizim, gəldim onun qəbrini ziyarət edəndə, orada bir söz vermişsən özünə. Nə? Nədir o elə? Orada çünki bunun bir oğlu var idi, həmişə bundan çox danışırdı ki, bunun toyun zanına toyun görmədi. Bizim əlimizdən nə gəlir idi, mən də ona söz verdim ki... Atabəyə deyirsən? Atabəyə dedim ki, Səyyad, Allah rəhmət edir, sən bilirəm, arzun var idi bunun toyunda, mən sənə söz verirəm ki, bunun toyunda əlimizdən nə gəlirsə, yəni dostlarımızdan, tanışlarımızdan, musiqilərimizdən elə bilərsən ki, sən özün oradasan da, elə bir iştirak edəcəm, onun qəbrini üstə söz vermişəm, yenə də indi hərdən bir zəhnəşirik, danışırıq, edirik, valla əlim qalmır, özünə də demişəm ki, əmin qurban, yəni nə problemin olsa, mənə zəng elə də, mən sənə gündə zəng eləməyəm, yəni mən sən qulluğunda, inşallah toyunda da nadirəmsizlə, özümüzlə, İnşallah. Bütün dostlarımızla, əlimizdən nə gəlirsə onun toyunda. Çünki Səyyad onu... Səyyad ona layiq, çox layiq oğlandı, həm də ki, çox istəyirdi, onu görmək istəyirdi. Nadir mənim, siz necə xatırlayırsınız? Maşallah olsun, bana qəşəng danışdı. Səyyad bilirsiniz, bizdən öncə Bakıda o artıq ali məktəbə daxil olmuşdu. Bilirsiniz, metropolitəndə də işləyirdi. Hələ biz onda rayonda yaşayırdı. El ona görə çəkdirmişdi. Bizdən də qaba artıq tanınmağa başlamışdı. Manaf da onu çox yaxşı bilir. O, belə deyim də, öz dilimizdə deyim, o... Partdadan da, yəni biz hələ o döyüldük də, yəni o bəyaz gecələr. Bəyaz gecələr, indiyə kimi dərddədir. Yəni, sözün demiş. O, yəni, mən onun tarixçəsi var, indi danışım onu mənə. Yəni, deməli, artıq o Bakıda tanımağa başlayıb, özdəki çox çalışqan, məsuliyyətli adamdır. İşin sevəndir, sənətin sevəndir. Yəni ki, dəqiq insandır da, dəqiq. Rejimlə yaşayan adamdır. O artıq tanınmağa başlayıb, biz də gəldik Bakıya, Manaf da o vaxtı. Manaf hələ o vaxtı heç çox oxumağa həvəs də göstərmirdi. Ma 92-ci ildə icə mənim ilk çıxışım efirə, televiziya kanallarına, televiziya kanallarına başladım yavaş-yavaş ki tanınmağa. Başladı Səyyadla əlaqələrimiz, tədbirlərdə falan. Gördüm, bu çox istiqanlıdır. Mən onu yaxından tanımıram sözsüz ki, istəyirəm tanış olum, amma çox istiqanlıdır. Elə münasibət göstərir ki, çoxdan da biz tanışıq, dostu, biraz da həm yerli pərəs adamı, çox diqqət edir. Nəsə, elə ki, mənim də uğurlarım başladı, gördüm ki, bu məndən çox sevmir, manav, inandırım sənə. Elə adam idi, elə olmaq lazımdı da, yoxsa bəzələri kimi. Yox, çox sevdim, çox sevdim. Amma o, çox maraqlı adam idi, yəni, görürsən ki, insan necə sevinirdi. Bu adamda paxıllıq bu dərəcədə bir şey yox idi. Deyirdi ki, manav, hətta manav. Çox maraqlı adam. Deyirdi ki, son vaxtlarda, elə ki, 2002-ci ildə Manaf da o vaxt çıxdı, artıq kasetləri də çıxdı. Mənim də mahnılarım artıq tanımağa başlayıb, anamanım filan, sevgilər görüşəndə. Fəsiz Səyyadla da görüşür, bunun da kaseti çıxır. Bəyaz gecələr demək olar ki, mənim 95-ci ildə çıxan musiqi albomumu, Səyyadın Bəyaz gecələri, həm mənim musiqi albomumu, həm də ki, Ağadaş Ağayv, o vaxt ikimizin kasetini bir yerdə çıxmışır, rəsmi. Bəli. Türkiyədən rəsmi. Bir də bax, Nadir müəllim, mən çox üzr istəyirəm. Bilir siz nəyə təsadüf edir? Bilir siz təəccüblənirəm həmişə. O vaxt sosial şəbəkə yox, YouTube belə deyə ilə də inkişaf etməmişdir. Kaset. Kaset idi və o kasetlər bütün avtomobildə, evlərdə. Necə patlatdı, necə tutuzdurdu? Bəyaz gecə gül ki, sonra bir mahnısı, gözlə gələcəyəm, qurbanın onu. Yox, çox mahnılar vardı, amma bəyaz gecələr səs saldı hələ. Bəyaz gecələr var. Nəsə, onu deyirəm ki, yəni ki, bizim bu uğurumuza Səyyad mənə çox vaxtı bu sözü də deyir. İndi yaqın manav üçün də o hər zaman deyərdi bu sözü ki, mənə deyirdi ki, baxmayar özü də hələ bizdən çox populyardır. Deyir ki, mən, mənə şəxsən deyir ki, mən səninlə deyirdi fəxr edirəm. Deyirəm, Səyyad, nə danışsın?
Sən məndən yaşlı böyüksən, sən məndən öncə tanımısan. Belə bir təmiz qəlbi, səmimi qəlbi bir Bəli. Sənət adamıdır. Allah ona rəhmət eləsin. Allahın ömür versin. Mən bunun studiyasında mahnı yazdırırdım. O bek vokal olan yerlər Bəli. Var idi də. Özü gəlib oxuyurdu. Özü gəlib oxuyurdu. Özü ürəyinə bax da o insanı. Allah rəhmət eləsin Səyyad müəllim sizə. Allah səbir versin ailəsinə. Biz daha bir onun dostu haqqında belə deyək də müsahibə götürmüşük. Dostu bu barədə bizə nələr danışıb. Reklama baxırıq, qayıdırıq. Çünki burada qonaqlarımız olacaq. Bəli. Yaşamak lazımdır
edirəm. Doğrudan elə yerinə düşdü. Bugün Səyyad müəllimi yad edirik biz. Səyyad Əlizadə çox gözəl bir insan, dost. Görün Nadir müəllim, Manaf müəllim necə ağız dolusu danışdılar. Hələ biz iki nəfəri bura dəvət etmişik. Onun haqqında hələ deyil, hələ danışmamışıq. Yəni onun haqqında danışsaq belə aylarla, günlərlə bitmir. Görün necə gözəl insan olub. Mən onu o qədər də yaxından tanımamışam. Cəmi bir dəfə. Biz sözünüzü kəsdim. Buyurun, buyurun, estağfurullah. Mən sizə bir söz deyim ki, hansı bir musiqiçi, hansı bir sənətkarı Səyyad haqqında danışdırsan, vallahi biz danışdığımız kölgədə qalacaq. Neçə övladı var? Atabəyə dediniz, bir də bir oğlu, bir qızı var. Bir oğlunu da itirib. Bir oğlunu da itirib. Körpəliyindən itirib. Heç evlad toyu görmədi, hə? Yox, kızının toyunu gördüm. Kızının toyunu köçürüb. Kızının toyunda olduq hamımız. İnşallah Atabəyin də toyunda da inşallah olar. Və əlbəttə ki, burada Atabəy də oxuyur da, yəni biləsiniz. Oxuyur, bilirəm, bilirəm, bilirəm. Biz indi bura birazdan bir gözəl bir xanımı dəvət edəcəyik. 2-3 informasiya sizin diqqətinizə çatdırım. Biz Səyyad müəllimin bura qardaşı qızını dəvət etmişik. Mənə çox maraqlıdır bu xanım. Özü də həmin qıza anasının adını verib, Maniya xanımın adını verib. Bu barədə də indi biləcəksiniz. Gözəl xanım artıq gəlib, xoş gəlib, səfa gətirib. Mən əgər sponsor olaraq da məlumat verirəmsə, deməli danışmalıyam, əlbəttə ki, Slippers-dən. Slippers nədir? Slippers uşaqlar üçündür. Tək bezlərdən söhbət getmir. Ümumiyyətlə, Slippers bir marka olaraq nə yaxşı ki, Azərbaycanda var. Nə yaxşı ki, ondan istifadə edə bilirik. Və Türkiyədə istehsal olunan bu uşaq bezləri isə analar üçün belə deyə də çox rahatdır. Həm uşaq rahat olur, həm ana rahat olur. Elastikdir, bu bir. Çox rahat bağlanır və açılmır o bağlanan yer və uşaq rahat yatır və uşağın altı islanmır, yaş qalmır, çox quru oyanır və allergik göstəricilər, səpkilər, qızartı, bozartı heç nə yoxdur. Ona görə də seçim edəndə əziz valideynlər, ucuza tərəf qaçmayın, heç baha da deyil. Amma sadəcə bir kəlmə deyin, Slippers, belə. Danışacağım indi sizin üçün, mən Slavyanka sularından hərdən mənə deyirlər ki, onu biz oturduğumuz yerdə necə, belə deyək də, sifariş verə bilərik. Niyə də verməyəsiniz? Ulduz 21-21 qısa nömrəsinə zəng edirsiniz və yaxud da ki, Slavyanka az saytına daxil olmaqla onlayn da sifarişlər qəbul olunur və qeyd edim ki, 19 litrli dispenser suları tamamilə pulsuz şəkildə sizin ünvanınıza çatdırılır. Ulduz 21-21 bu əlbəttə ki, daxili nömrədir. Slavyankandakı dadına söz yoxdur. Qaynar xətlə də əlaqə yaradı. Bu limonatlarından, o şirin sularından da evinizə, ofisinizə, harada olsanız belə gətirib çatdıracaqlar tam şəkildə. İdə parfüm. Mən çox xahiş edərdim ki, İdə parfüm ümumiyyətlə o xonçalardan bizə tez-tez göndərsin belə. Biz də o qəşək-qəşək, o bəzəkli xonçalardan danışanda ağız dolusu deyək ki, əsil elə nişan boğçasıdır. Doğrudan da əziz qızlarımız, elə ki, parfümeriya sifariş verir sizi, onların o idən, o qəşəng xonçası var. Yığın orayı, doldurun onun içini, baxın, bərli, bəzəkli, yarlı, yağışlı, belə deyək də, həm də ki, ətirli. Harda var belə gözəllik? Əlbəttə, bizim öz brendimiz, markamız olan yerli brendimiz İDƏ-də. Danışıram indi bir gözəl xanım haqqında. Çünki Maniya gələcək bura. Nə gözəl. Qədimi addı. Çünki mən oxuyanda dedim, Maniya, bu yəqin 100% nənəsinin, bibisinin belə deyək də, adı verilib və məlum oldu ki, Maniya bizim Səyyad müəllimi dünyaya gətirən ananın adıymış. Nə gözəl ki, baxın, nəvə nənənin adını daşıyır. Gəlsin bizim Maniya qızımız. Gəl görək gözəl qızımız. Gəlmisən. Çox sağ olun, sizə dərin təşəkkürüm bilirəm. Hamı salamlayıram məndə. Çox xoş oldu, Maniya. İlk dəfədir bizim verilişdə. Ümumiyyətlə, Maniya, biraz səni tanıyaq. Nə işlə məşğulsan, nə edirsən, nə iş görürsən? Özüm musiqiçiyəm, vokalı bitirmişəm. Nə gözəl. Amma təzə-təzə başlamışam. Təzə-təzə başlamışsan. Belə səhnəyə. Əmi sağ olarkən
dəstəkləyirdi mi səni ki, ay qızım, qardaşımın qızısan, oxu, oxuma, nə deyirdi? Əminən, Bəyaz Gəncərlənin ansamblunda bək vokalı olmuşam bir müddət. Aha. Bəzi konsertlərimiz, çıxışlarımız olubdu. Nə gözəl. Bəli. Nə gözəl. Əminin dəstəyi olub, baxın da. Bir ifasını alacağıq indi biz, Manyanın tanıyırsan da bizim sənətkarlarımızı. O qədər gözəl danışdı. Efirdə də bir yerdə olmuşuq bir dəfə. Elə mi? Gözəl qızım, maşallah. Gözəl də səsi var. Qəşən səsi var. Eşidək, eşidək. Həm özü gözəl, həm də sözü gözəl. Gəlsin. Tanıyıram. Mənə də çox xoş oldu bugün Manya səni tanımaq. Əzizim, nə gözəl səsin var. Çox sağ olun, çox minnətdaram. Mənə də çox xoşdur. Deyirəm ki, gözəl ariya oxuya bilərsən. Doğrudan da... Mən operam bitirmişəm, bəli. Bunu da burada tapdım, mətanət. Qulağıma qızın səsi gəlir, ariya oxuyur, ariya. O qədər o var ki, səndə hiss olunur. Bravo, mən çox sevdim. Əyləş ürəyin. Çox xoş oldu mənə. Vokal səsinə bənzər səsinə. Çox, ideal. Deyirəm ki, bax dost kimi bizim Manaf müəllim, Nadir müəllim danışdı ki, necə insan idi, adamın yanında olan. Əmi bir balaca belə deyək də, əmini, həmişə mən bibimi, əmimi daha çox sevmişəm də, o istiqamətə qaçmışam. Çünki onlarla dərdləşmək, onlara elə bir içini tökmək daha rahat olur, nəinki xala dayı tərəfədə, indi seçim olur uşaqlar tərəfdə. Əmi kimi, bax, sənə dedim mi, işdəki iş prosesində sənə köməkli edib, Allah rəhmət eləsin, çox tez bizi tərk etdi, getdi. Uşaqlığında necə xatırlayırsan Səyyad müəllimi? Bax,
gəlirdin əmigilə, nə deyirdin, olur deyə qaçırsan ki, ay əmi nə olar mənə pul ver, ay əmi nə olar bunu eləmək istəyirəm, atam qoymur, anam qoymur. Necə əmi idi? Bax, danış biraz. Uşaqlıqdan indiyə qədər də, yəni, xatirimizdə çox yaxşı qalıb. Çünki, məsəl üçün, məsələn, mənim ən çox xatirimdə qalan uşaqlıqdan odur ki, gedirdik məsələn onlara, gəlirdi, Şəhla var idi onda, Şəhlanı öpürdü, bizi də sırası öpürdü, qucaqlayırdı, nəvazişini göstərirdi ki, ola bilər də, indi mən başa düşürəm ki, birdən fikirləşər ki, o nəsə başa düşər və yaxud inciyər. Həmişə çox sevgisini bildirən olubdur. Nəyə heyfsiləndin ki, əmi dünyasını dəyişəndə onu əmiyə deyə bilmədin? Nəyə heyfsiləndin? Yox, elə bir evsim yoxdur, nəyəsə deyə bilməmək kimi bir şeyim yoxdur, amma daha çox ondan xatirəm nə mənada, həmişə görüşmüşəm, amma daha az şəklim var da, yəni xatirəm çox azdır da, əminən mənim uşaqlıqda, məsələn, konsertlərində var, bir də 2-3 dənə belə böyüklüyümdə şəklim. Foto nəyəcə, foto çəkdirməmsən əminən? Bilmirəm. Bilmirsən. İndi əmi yanında olsaydı, nə deyərdin əmiyə? Nə? Ürəyindən keçən bir söz. Gəl düyət oxuyalım. Demişdim onu əslində, düyət istəmişdik, demişdi ki, inşallah eləyərik. Mən sadəcə oxuyurdum, birinci fikirləşdim, təhsilimi bitirim və s. İnşallah biz burada yaxıyam, mən afəmin burada. Təhsili bitirdin tam şəkildə? Bəli, bitirmişəm. Kollecdə bitirmişəm, Bakı Müsiqi Akademiyasında bitirmişəm. Mənə çox maraqlıdır, Manya, bu səs potensialın çox güclüdür. Nə fikirləşirsən, nə etmək fikrindəsən, bu indi oxudun. Amma bu deyil axı, bu sənin opera səsin məni cəlb etdi. Hə, opera səsim, bəli, onu çünki bitirmişəm, ən çox ona, diapazonum da ona aiddir. Amma estradan daha çox, milli vokal daha çox sevirəm. Orada özümü daha çox tapıram, orada daha çox xoşbəxt oluram, bəli. Bizim Alma xanım kimi, Alma xanımı burdan salamlayıram. Maşallah, Alma xanıma deyirəm ki, ay Alma xanım, haradan hara gəldim, belə... Ay, Mətayın xanım, deyir, mən elə özümü burada tapdım. O qədədir oxudum, muğam, xalq mahnıları. Elə bir dənə deyir, belə bir mahnı oxudum, deyir, ondan daha çox sevildim. İnsan özünü, deyir, tapana qədərdir. Vay, o gündən ki, bu şov aləmində özünü tapmayanlar çoxdur. Özünü itirəsən, hə? Özünü itirəsən, yox, itirənlər çoxdur, yığıb-yığışdıra bilmirəm. Yığıb-yığışdıra bilmirəm. Yeri gəlmişkən reklamda Almaz xanım saraylı oturub evdə bizə baxır və hər ikinizə salam göndərdi. İndi bizim maniya qızımız da qoşuldu və gələn həftə qonağımızdır. Bir şey dedi ki, heyif dedi doğrudan səyyatdan və o sənətkarları nə yaxşı dedi dəvət etmişsiniz. Yəni özümdən demir, amma telefonda var sözlərini. Almaz xanım, öpürəm sizi, gələn həftə də burada sizi gözləyirik. Biz, çox təəssüf edirəm, vaxtımız burada bitir, amma o demək deyil ki, biz qayıtmayacaq, hər şey var. Bilirsiniz ki, bizim Azərlatariyamız və qayıdacaq. Qayıdacaq həm də Füzulidən böyük bir reportajımız olacaq. Mənim özümə də maraqlıdır. Füzulini gəzmək virtual olsa da və burada daha bir nəfəri görəcəksiniz. Axşamınız xeyirli olsun. Azərlatariyaya baxaq. We'll be right back.
Fadı. Doğrudan. Bu ne güzel mahnı. Mahnı ümumiyyətlə eski bir mahnı, çoxdanın bir mahnısı. Amma ne qəşəng idi. Sanki elə bil ki, Rafiq Babayev adına simfonik orkestr orada gözəl oturur belə. Bax, ona görə mətənə sizdə həmən hiss elə Rafiq Babayev böyük sənətkar. Elə bildim o oturub bu dəqiqə. Sağ olsun bizim dostlarımız, yəni aranjmanı bu şəkildə super bir Rasim şeydir. Qardaşımız təqdim etdi. Manas da bilirəm, görəm. O da Seyyar xoşladığına görə sözün düzü əslində... Heç kimi xətrinə dəyməmişsiniz. Mənim ifanımda Seyyarı çox bəyənir. Manas sağ olsun. Başqa bir dənə Manası da kəş imkan olaydı, onu cahilir, cahilir. Ay, gözəl oxu eləyir. Siz bir konsert verin də. Niyə konsert verin? Sən mümkün deyil, ağlamıyorsun. Sağ olun. İmkan olsa... Mənim əvvəzindən bir dənə. Mikrofonu hara çıxartmışsınız? Hara danışırsınız? Neyliyirsiniz? Harada idiniz siz? Axırıncı dəfə harada olmuşsunuz? Aha, eybi yoxdur, bura düşür. Eybi yoxdur. O da maraqlı oldu. İndi Manaf mənimlə danışacaq. Sujetimiz var Füzulidən və daha bir gözəl, hətta deyərdim, özəl qonağımız var. Səyyad müəllimlə bağlı. Bir nəfəri də bura dəvət etmişik, amma mən tez sponsorlarımıza da təşəkkürümü bildirim. Verilişimizin baş sponsoru Abşeron Ticarət Mərkəzi. Əvvəla nömrəni deyim, heç əzbərdən öz nömrəmi bilmirəm. Bu əlbəttə qaynar xəttə ulduz 6767. Lökbatan dairəsi istiqamətində və evimiz üçün hər şeyi niyə deyirik? Çünki toptan pərakəndə satış qiyməti. Artıq qiymət özü deyir ki, gəl, gəl bir o mindən çox mağazanı gəz və evin üçün nə ürəyin istəyir, burdan al, apar. Həm də öz qiymətinə. Qiymət demişkən, Evroluxdakı, bravo sizə, müəllimlər günü üçün özəl olaraq, əziz müəllimlər, elə siz də, sizin üçün, bax, məxsusi Evrolux sizi fikirləşib, bilirsiniz ki, bizim gözəl müəllimələrimiz tək elə işlərin, gəlirlər, ev işləri ilə də məşğul olurlar və ona görə, əzizlərim, diqqətlə qulaq asın. Bütün filiallarda 50% indirim sizi gözləyir. Həqiqətən də gözəldir. Amma bir şey də var. Xanımları daha çox ət çəkəndir. Toz soranda onun qiymətləri maraqlandırır. Deyim sizə. Ət çəkənlər 100, deməli 39 deyil artıq 99 manata. Toz soranlar 180 deyil 125 manata. Airfryerlər 160 deyil 85 və kombaynlar 215 manat deyil 169 manata. Bir sözlə
hamı sizi gözləyir, harda Evroluxda. Davam edirik biz Madeira ilə. Elə Madeira'da da özəl olaraq bir qəşəng kampaniya artıq start verdik. Madeira'dan belə deyək də göydən düşmə bir indirimdir. Oktyabr ayı üçün, bütün oktyabr ayı boyunca mebeli kreditlə alan insanlar elə yerindəcə 20% indirim sizinlədir, bərabərdir. Özəl olaraq xüsusi indirim kampaniyası da var bu nağd alışverişdə. Mən sizə bir şey deyim. Madeira ilə alışveriş edən insan heç vaxt yanılmır və deyir ki, nə yaxşı ki, Madeira var. Çünki onunla cibimizdə qalır pulumuz. Və keçirəm əlbəttə ki, çaya. Çaya xərclənən pul dəyər, həqiqətən də. Söhbət tez çayından gedir və tez çayı bizə qazandırır. Nə edirik? Tez çayını alırıq. O qutudakı skar, belə deyək də, QR kodu skan edirsiniz, web saytda paylaşırsınız. Müxtəlif xallar yığırıq, qeydiyyatdan keçirik. Və qeydiyyatdan keçdikdən sonra xallar toplanır. Nə bilim, tişörtlər, bahalı çantalar, cürbəcür hədiyələr qazanırsınız və dekabrın sonuna qədər, yəni ilin sonuna qədər, bax belə bir kampaniya tez çayından. Həm içirik, həm qazanırıq. Sleepers-də isə qazanacağımız nədir? Uşağımızın rahatlığıdır. O uşaq ki, bezləri var, adı Sleepers-dir, bəli. Və adı kimi bir markadır, Türkiyə istehsalı və Azərbaycanda, Avropada çox məşhurdur. Rahatlığımız hardadır, Sleepers-dədir. Slavyanka isə Ulduz 21-21, slavyanka.az saytı ilə biz sifariş veririk və harda olduğumuzdan asılı olmayaraq ünvanımıza çox rahat şəkildə çatdırılır və əlbəttə ki, təşəkkür edirəm İdə parfüma. Parfüm deyilik, ətri. Bax, buradan vurursan, çıx get. Qayıdırsan, səhər sükün ki, elə burada vurduğun ətir. Hardandır? İdədəndir. Təşəkkür edirəm İdəyə. Hə, bir nəfəri bura dəvət edəcəm. Sujetə baxdıqdan sonra. Aysilə təşəkkürümü bildirirəm, çünki zəhmət çəkib. Ümumiyyətlə, Xəzər Axşamı komandasına təşəkkür edirəm. Hər bir insan... Və bugün bizim iki redaktorumuz var, bir Rafumuzdur, bir könülümüzdür. Bugün könüllə işləyirəm, təşəkkür edirəm bu gözəl xanıma. Rafın da bugün doğum günüdür. Təbrik edirəm Rauf sən, o gözəl balalarını sağ salamat dirçəldəsən, böyüdəsən, o qələm də əlindən düşməsin, çünki gözəl yazarsam. Və sürətimizi izləyək, Asil xanıma bir daha dərin təşəkkürümü bildirirəm. Füzuliyə gedirik, Füzuliyə. Beyaz geceler, beyaz geceler, danıştı yürekten dünyalar kadar. Füzulidə dünyaya göz açan və elə Füzuli torpağında da öz doğma babı kəndində dəfn olunmağını vəsiyyət edən bir sənətkarımızı anacaq bugün. Söhbət Səyyad Əlizadədən gedir. Elə sənətkarımızın oğlu Atabəy ilə birlikdə gəldik onun həm ata yurdunu görək, həm də qəbrin ziyarət eləyək. Atabəy, sonuncu dəfə atayla məhz Füzuliyə, babı kəndinə nə vaxt gəlmişdiniz? Axırıncı dəfə 2021-ci ilin avqustun ayında gəldik. Haradasa, yəni COVID-dən bir həftə öncə. Təxminən avqustun 23-ü idi gəldik. Özü dəfn olunduğu yeri həmən vaxtı deməli özü ilə təmizləmişdi. Özü dəfn olunan vaxtı da o şeylər yəni hazır idi, belə deyim. İçkidən, siqaretdən uzaq adam idi, özünə diqqət edirdi, gündə 10 kilometr yeriyirdi, yəni belə deyim də idmanla məşğul idi. Ona görə heç yəni, ağlımıza gətirmirdik. Bir dəfə təsadüfən 21-ci ilin yayı idi, bağda ki, biz ənənəvi olaraq yemək süfrəsindən sonra keçirdik, Besetkada çöldə otururduq çay süfrəsinə. Orada Kəmalə xanım, anam, Elə belə soruşdu ki, yəni birdən-birə ki, yəni mənə nəsə olsa, özü barədə deyirdi ki, mənə nəsə olsa, harada istəyərsən yəni dəfn olunaq. Dedi ki, mənə öz ana yurdumda, ata yurdumda dəfn eləyərsiniz. Allah rəhmət eləsin və biz gedirik Səyyad müəllimin ata yurdunu görək, bugün onu anırıq və əlbəttə ki, qəbrinə də baş çəkəcəyik.
neçə idi yol gəlində demək geri dönəldi bu xəyallarda dincəlir sanıram ki dönəldi bu xəyallarda dincəlir sanıram ki Səyyad müəllimin ailəsi deməz deyərdim tək-tək öncə tanış olaq. Siz Səyyad mən qardaşıyam Natiq də. Ən kiçik qardaş. Çox sağ ol. Mən də bacıyam özündən böyük. Mən də qaynımdır mənim Səccad Yezdiləriyəm. Həm də böyük qardaşlıq, dostluq. Bura sizin ata evinizdir. Hamınız burada böyümüşdünüz. Düzdürmü? Düzdür. Və bildiyimə görə bu ev əslində bir dəfə düşmən tərəfdən yandırılıb və yenidən bərpa olunub. İstəyərdim öncə bu evin bir tarixçəsini eşidək sizdən. 61-ci ildə tikilib əvvəl. Atam öz tikilib. 74-cü ildə vəfat elədi atam. Sonra müharibədən sonra Səyyad çalışdı. Yanıqları Natiqlə birlikdə bərpa elədi biraz. Bazarda qədər. Amma çox da girişmirdi ki, hələ təhlükə vardı, ona görə mamam qoymurdu ki, heç eləmək, elə yaşaymaqa yararı olsun bəsimiz. Hə. Amma ondan olsa daha yaxşı eləyərdi. Yadıma səni zamanda, gözüm yaşla dolmasın. Sizi illər öncəyə qaytarmaq istəyirəm. Nə vaxt ki, siz hamınız hələ balacaydınız, hələ bütün ailə üzvləri hamınız birlikdə bu evdə yaşayırdınız. Səyyad necə idi? Uşaqlığı necə keçib sizlə? Sözə baxmağı da var idi, dəcəlliyi də var idi. Biz onunla daha çox yanaşı olmuşuq. Mən onun 3 yaş böyük olmuşam. Nəsə bir söz deyəndə, deyirdi, papam gələndə deyəcəm. Papa da bunu çox istəyirdi. 3 dəfə möhkəm xəstələnmişdi, ona görə çox istəyirdi, yoxsa elə. Bütün, nə deyirəm, bir maraqlı uşaq idi, hər tərəfli, hər şeyə. Bax, malı heyvana da baxırdı, yaxşı oxuyurdu, futbol oynuyurdu. Nə deyir, ansamblda musiqi, həyətdə lazım olanda, lap məşhur adam olanda da gələndə çıxırdı, ağaçlar bir-bir doğruyurdu. Atabəygil, İkiz idi, Məhəmməd o yaş yarımdı öldü. Ondan sonra elə bir ki, çox uşaq canlı idi. Ümumiyyətlə, həmişə elə bir qorxurdu ki, itkidən qorxurdu. O uşaq itirəndən sonra elə biraz durğunlaşdı, biraz yaracılığına da biraz ara verdi. Nəysə çox, mamamdan sonra da biraz, biraz elə bir itkilər onu sındırdı biraz. Ağrılarım, acılarım dinməyib gedəndən bir gün üzüm gülməyi. Səyyad müəllim əslində həyatda çox möhkəm, çox mübariz, çox ayağı üstündə dimdik durmağı bacaran insan idi. Amma təbii, sən öz atanda məhz onun o hadisədən sonra sınmağını, qırılmağını hansı məqamda o hiss elətdirirdi ailədə? Yoxsa heç onu hiss elətdirmirdi? Bir dənə bağlı çamadan var idi. Bir dəfə dedim ki, o içində nə var da, yəni açıb baxaq, anamla elə atam da ikisi də başladı şey eləməyə, ağlamağa. Qardaşımın bütün əşyaları hamısı oradadır. Sənin adını bilirəm ki, atan məsqoyub, düzdür yoxsa? Bəli, biz qardaşımın doğulan vaxtı bizim adımız, mənim adım Nicat, qardaşım Nihat qoyulmuşdu. Atam, yəni ikimiz də adını dəyişdi. Atabəy mənim babamın elə bir ki, sevdiyi adı olubdu həmişə. Müsahibələrin birində demişdi ki, məhz Məhəmmədi itirmədən öncə bir mahnısına klip çəkilib, orada bir valideyn öz övladını itirib, deyir, bir neçə il keçdi, o hadisə deyir, öz başına gəldi. Hə, elə orada da bir qızı var. Bunun da bir dənə Şəhlə vardı, əl onda bunlar yox idi. Onda o qədər hirslənmişdim ki, sən niyə belə, buna klip çəkmişsən? Deyir, nə bilim, neçə ilə oğlumuzu çəkdik, bilər. İllər sonra elə Məhəmməd öz qıcağında apardı. Olmaqdan əlavə, həm də Səyyad müəllimlə xüsusi bir dostluq bağınız var idi. Biz də yaxşı dostuyduq, yəni mən onu hər gün yadıma salıram.
və tez-tez də qəlb üstə gəlirəm, danışıram özü ilə. Son görüşüm onunla olub, gəlib bizə ətraflı deyim, yəni zəng elədi, mənim gəlinimin yemək onun xoşuna gəldi. Dedi ki, yox da gəlinə deyirəm, mənə lobya ilə pulov hazırlasın. Hazırladıq, gəldi, yedi, oturdu, biraz oturdu, xeyləq, istirahat elədi, sonra durdu, getdi. Və çox maraqlı bir şeydir ki, orada idilər hamısı. Mindi maşına qapıdan görüşdük, mindi maşına getdi. Darvazadan çıxanda maşını saxladı, düşdü. Dedi, doktor, mənə belə müraciət elə. Doktor, gəl sən bir də öpün, görüşək sənlə. Mənim alnımdan öptü, yadımda da o yadımdan çıxmır, qucaqladım, yəni belə bastı. Bax, onunla mənim son görüşüm olub o. Xəstə yatanda demək, mən aparırlar, mən pay düzətmişəm, kisə yat, xəstəxanadan çıxıb, mənə dedi, ailədə gətirəcəklər. Mən də buradan əti çəkib götürürəm ki, evdə elektrik maşını səsi ona mani olmasın. Nə bilim, cücəni, nə bilim, başqa nə ərzahı ki, bu səyyət yaxşı yesin. Mən ona görə hələ inanmıram, elə hər dəm yadıma düşəndə bizi dəfə boğulma keçirdirəm, eləyirəm, yəni səyyət yoxdur. Yazının maraqlı bir tarixçəsi var. Özünün öz əli ilə Səyyad müəllimə yazıb. Qara gedəcəkdi, Oqtaydı, elə babanın adı. Səyyad məni çox istəyirdi, bunu da daha çox istəyirdi. Musiqiyə gedirdi, tar məktəbinə gedəndə. Bir tar öz aldı, gətirdi və bu şeiri də yazmışdı ona. Adi bir şeydən görsən, qoşub bir şeiri düzəldirdi. İndi baxıram buna, bu şeiri mənim ad günündə, mənim haqqımda. O şəxsən özü yazıb bunu. Bilirəm bir daha dönməyəcəksən, gözümün yaşını silməyəcəksən. Səyyad bəyin bu şəkli ən son fotosesiyasıydı. Məhz o fotosesiyadan sonra artıq vəziyyəti pisləşmişdi. Muğamlar, təsniflər albomu var idi. Onun üçün, deməli, 21-ci ilin avqustun ayının 30-u, muğam üçün, yəni disk üçün fotosesiya elətdirdi. Belə gəldi, gördüm ki, yəni həmişəki deyil də, yəni normal deyil, özüm biraz narahat idi. Hə, mən soruşdum, ata, nə olub, niyə belə bir kefsən? O da dedi ki, nəsə, özümü yaxşı hiss eləmirəm. Hə, ondan sonra biz, yəni test verəndən sonra bildik ki, COVID-dir. Elə bu fotosesiyadan bir ay sonra da vəfat elədi. Bacıların çoxunu məhz Səyyad müəllim öz əlləri ilə əkib. Anamla birlikdə əkib, anam payızda gələndə həmişə daha çox narağa çəkməyi xoşlayırdı. Hə. Karalyok əkildi. Tutağacı əkdiyindən bu axırıncı qalıb, o da indi baxıram ki, çürüyür dibindən. Yəqin o da bilir Səyyadın yoxluğunu. Gəlirdi, doğruyurdu, özü baxırdı suyuna, selin hamısına. Özü çıxırdı ağaca. Özü çıxırdı ağaca, hə. Sizin özünüzündə çox qəşəng səsiniz var idi. Hətta Səyyad bəydən əvvəl siz müğənniliyə başlamışsınız. Orta məktəbdə oxuyanda mən 8-də oxuyurdum, Səyyad 6-da, 5-də. Ansambl rəhbəri məhətləb yardı ki, bizə məşq lazım olmurdu. Elə bir deyirdi mən bunların nəyini məşq elətdirim, hazır müğənnidirlər. Sizin ifanızda ən sevdiyi mahnı hansı idi? Mənim Sarı Bülbül xatmansı var idi o. Öz ailənizi bir təsbihə bənzətdiniz. Mən Səyyad müəllimin ölümü ilə artıq ailə paramparça. Hamı
hamımız paramparça olduk. Ha. Heç birimiz elə bir-birimiz evinə getməyə tutandıq. Elə bir ölümündə biz günahkarıq. Hamı bir-birinə xəcalət çəkdi ki, nəsə eləyə bilmədik ona. Kömək eləyə bilmədik, yaşada bilmədik. Amma olsa bəlkə də eləyərdi. O kömək eləyərdi. Ha. O dərəcədə yanımlıydı. Biz kömək eləyə bilmədik. Mən istəyirəm bunu sən özün oxuyasan. Çünki bu məhz Səyyad müəllimin studiyasında divara asılan bir balaca bir vərəq idi. Ata, səni çox sevirəm. Nə yaxşı ki, sən varsan. Sevgilərlə Ata bəy, 2014-cü il. Və bu gün də mən bilirəm ki, sən ona aid olan əşyaları çox zaman üzərində gəzdirirsən və onun geyimlərini, hər şeyi göz bəbəyin kimi qoruyursan. Bəli, onun bütün əşyalarıdır, istifadə elədiyi hər şeyi. Bəli, dediyiniz kimi qoruyub saxlayıram. İnşallah gələcəkdə qismət olar. Yəni, onun adına muzey düzəltmək fikrim var. İnşallah ona nail olaram. Bu da atamın mənə hədiyəsidir, bu saat. Bu özünün geyindiyi koftadır. Yəni belə də qalan hamısını saxlayıram amma. Bu sənin ikiz qardaşın Məhəmməd. Bəli, Məhəmməd. Bir yaşı olanda 2006-cı ildə vəfat edib, qaraciyər çatışmamazlığından. Qardaşım rəhmətə gedəndən sonra atam depressiyaya düşdü. Nə qədər onun portretlərin böyütdürüb çəkdiribdi. Üç dənə portreti var böyük şəkildə. Yəni, belə deyim də, ürəyindəki oda alovu sönmürdü də. 2007-ci ildə atamın sifarişi ilə səni mən çox axtarmışam mahnısı yazıldı. Qardaşı məsul olundu. Elə onun klipi də çəkilib. Orada da yazılıb, səni mən çox axtarmışam, Məhəmməd. Vüsal adlı həyat olur sən, səni mən çox axtarmışam. Allah rəhmət eləsin hamısına. Bugün Səyyad müəllimi andıq, onun ailə üzvlərinə kimlər ki dünyasını dəyişmişdi onları andıq. Allah hamısına rəhmət eləsin və hamısının qəbri nurla dolsun. Elə bil həyatda qərib bir quşam, nə tez mən sənin üçün unudulmuşam. Siz bizim üçün unudulmamısınız. Bəlkə mahnıda elə deyilir Səyyad müəllim. Mən təşəkkür etmək istəyirəm Aysilə, ümumiyyətlə Xəzər axşamının bax bu ideyasına. Çox mükəmməl bir reportajı izlədik. Mən bilirsiniz nəyə sevindim ki, insan ailə qəbristanlığında özünün dediyi kimi orada dəfn olundu. İnsan ruhu rahat olur, yaxşı olur, rahat yatır. Yeriniz rahat olsun Səyyad müəllim. Həqiqətən mənə təsir etdi. Bütün belədiyyətdə Səyyad müəllim haqqında bilmədiyim şeyləri bugün öyrəndim. Və Atabəy buradadır, studiyamızdadır. Mən ona da təşəkkürümü ayrıca bildirim. Gəlsin Atabəy, gəlsin. Xoş gəlib. Gəl Atabəy, gəl. Gəl əzizim, xoş gəlmişsən. Var olasan, gəl əyləş, gəl əyləş canım gözüm. Sənə də təşəkkürümü bildirirəm, çünki Mən təşəkkür edirəm sizə, təşəkkür edirəm. Burada maraqlı məqamlar çoxdur, amma o dediyin kimi o qardaşının dünyasını dəyişməsi və atana həqiqətən də pis təsir etdi. Depressiya kişi heç vaxt büruzə verməz çəkdiyini, həmişə ürəyinə salır. Nihat Nicat doğulanda, sən Nihat olmasan, Nicat... Qardaşım Nihat qoyulubdu, mən Nicat. Nicat. Sonradan necə oldu, dəyişdi? Dünyasını dəyişəndən mi sonra uşaq, yoxsa Məhəmməd yazılmışdı ora? Yox, biz yəni, dünyaya gələndən sonra yəni, ilk olaraq elə qoydum, mən Nicat, qardaşım Nihat. Sonra atam yəni, istəyindən elə dəyişdi Məhəmməd, mən də Atabəy. Fərqli, yəni fərqlənmək üçün. Bəli. O adları bəyənirdi ona görə. Yox.
Yo, mikrofonu götür, gözəl qızım. Belə deyim də, mən yəni atamın atası, mən orada dediyim kimi, Atabəy adından ümumiyyətlə xoşu onu gəlirdi. Onu anladım. Mən, amma əvvəlcə adlar qoyulub, sonra uşaq dünyaya gedən dünyasını dəyişəndən sonra yox. Yox, sağ ikən dəyişib. Başladı yavaş-yavaş uşaq xəstələnməyə, o da adlarını dəyişdirdi ki, o, bəlkə adları düşməyibdir. Bəlkə o vaxt var idi, elə deyim ki, adları dəyişəndə uşağa, uşaq toxtaqlı qalır, sağalmağa doğru gedir. Və çox gözəl bir süjet idi. Atabəy, çox sağ olun. Çox qəşəng idi. Çox gözəl ailəniz var. Allah qorusun. Kəmalə xanımı da buradan öpürəm, salamlayıram. Anandır. Allah səbir versin. Çünki gözəl bir həyat yoldaşı itirmişsiniz. Gözəl bir atanı itirmişsiniz. Mən Atabəydən də bir gözəl bir ifa alım. Maşallah olsun. Ailəlikcə hamının da gözəl səsi var. Eşidə yəzsin səni. Adını gizlədim və yolunu gözlədim, ürəyimə mən nə deyim, unutmaq olmur. Bir ümid ver, bir səs elə, belə qalmaz bu məsələ, bu canımı heç kəs ilə ovutmaq olmur. Yenə axşam, yenə gecə oldu. Bir adam yenə ürəyimə doldu, doldu. Getmərəm deyirdin yarım, getmərəm deyirdin yarım. Axı söz vermişdin, nə oldu? Yenə axşam, yenə gecə oldu, oldu. Bir adam yenə ürəyimə doldu. Getmərəm deyirdin yarım, getmərəm deyirdin yarım. Axı söz vermişdin, nə oldu? Səsələ, belə qalmaz bu məsələ, bu canımı heç kəs ilə ovutmaq olmur. Yenə axşam, yenə gecə oldu, oldu. Bir adam yenə ürəyimə doldu, doldu. Getmərəm deyirdin yarım, getmərəm deyirdin yarım. Axı söz vermişdin, nə oldu? Yenə axşam, yenə gecə oldu, oldu. Bir adam yenə ürəyimə doldu, doldu. Getmərəm deyirdin yarım, getmərəm deyirdin yarım. Axı söz vermişdin, nə oldu? Ay balam, sizin nə gözəl səsləriniz var imiş. Atanın səsinə necə bənziyir? Nadir müəllim, nə dedim sizə? Oxuduqca çöndüm, dedim ki, elə bir Səyyad müəllim oxuyur qarşımda. Çox bənziyir. Mən təşəkkür edirəm, əzizim. Atabəy, əyləş canımsan. Orada dedin ki, muzey açacağım. Və mən öz-özlüyümdə həmişə deyirdim ki, Səyyad müəllimin çox gözəl kostyumları olur. Çox dəbdəbəli geyinib, şartları var idi. Məxsusi həmişə fikir verirdim. Qəribə belə bir tərzi var idi. Geyiminə, tərzinə həmişə fikir çox verirdim. Diqqə, çox, çox o titik. Həmişə hər yerdə fərqlənməyi yəni, çevirdim. Geyinik cəhətdə mən həmişə fikir verərəm də o dırnaqlara. Çünki digər kanalda da işləyəndə mən qonağım olub Səyyad müəllim. Həmişə elə şeylərə fikir verən insanım da. Bax, o kostyumlar dururmu? Yoxsa, yox, təbii ki, hər şey, bütün əşyalarımı mən qoruyub saxlayıram.
İnşallah vaxtı gələndə qismət olsa mən ona aid, onun adına layiq bir muzey yaratmaq istəyirəm. İnşallah. Ay, çox xoş oldu. Mən çox səbirsizliklə gözləyirəm o muzeyi. İnşallah. Halal olsun sənə. Bir oğul kimi halal olsun. Çox təşəkkür edirəm. Mən təşəkkür edirəm əzizim. Gör necə tərbiyə alıb, ha? Gör necə ailədə böyüyüb. Yo, maşallah. Maşallah olsun. Tərbiyəli uşaqdır, çox yaxşı uşaqdır. İnşallah sənin toyunda hamımız, canı dildən hamımız iştirak i̇nşallah, edəcək. Təşəkkür i̇nşallah, təşəkkür edirəm. Bir xanım gəlir bura. Adı Fatimədir, Şirəliyeva. Deməli, Səyyad müəllimin gözəl mahnıları var. Onların içərisində çox sevirəm. Onu Kərim də ifa edib bir yeni aranjmanda Gül ki, Gül ki bu mahnı və Fatimə xanım onu özünə məxsus tərzdə ifa edib. Mənim özümə də maraqlıdır. Gəlsin bu gözəl xanım bir tanış olaq. Niyə məhz Səyyad müəllim? Bam. Gəl görüm. Fatimə, xoş gəlmişsiniz əzizim. Xoş gördük. Tamaşaçılarımızı da salamlayıram. Dəyərli sənətkarlar oturub burada, hər birini salamlayıram. Fatimə, səni biraz tanıyaq yaxından əzizim. Mən Fatimə Şirəliyeva, Vaqif Gərayzadənin tələbəsiyəm, müğənniyəm. Elə çox gözəl vurğuladım, Vaqif Gərayzadə bu nöqtə deməkdir. Çünki səhnəmizin bütün ulduzları Vaqif müəllimin əlindən su içib. Xalq artistlərimiz, əməkdar artistlərimiz və eşidək. Eşidək mənə çox maraqlıdır. Buyur əzizim. Sen çiçeksen tertesem, ben zemirsen bir kesem. Ömür günümü bense gül ki, gül ki, yüreğim gülsün, gülsün. Fatimə, təşəkkür edirəm sənə. Çox fərqli bir yanaşma idi. Çünki hamı kimi o tempdə oxumadın. Mənim çox xoşuma gəldi, çox bəyəndim. Təşəkkür edirəm. Mən təşəkkür edirəm. Çünki sən oxuduqca
rəhmətli Səyyad müəllimin ona çəkilən klipini izlədik. Yerinə düşdü. Çox sağ ol, əzizim. Minnətdaram. Mən minnətdaram. Səni qonaqlarımıza da hədiyəmi verim. Test çayından sənə də hədiyəmizi təqdim edim. Çox bəyəndim qızımızın ifasını, yanaşmasını. Gənc bir qız. Neçə yaşın var, əzizim? Mən 29 yaşındayım. 29 yaşında, elə bil ki, 18 yaşındasan. Çox maşallah olsun. Biz bu mahnını özəlliyi ilə seçmişdik. Səyyad müəllimin vəfatı mənə çox ağır gəlmişdi. Bəli, həmin dövr, COVID dövründə biz çox dəyərli insanlarımızı itirdik. Bəli, sənətkarlarımızı ailə itirdik. Üzvlərimizi itirdik. O itkidən doğru doğan yəni bir şey. Bu, məhz bu mahnını seçdik və ifa elədik. Burada ailə üzvləri əyləşib, ən yaxın dostları əyləşib, inandırım ki, çox xoş olur. Hə? Ata bəy, çox gözəl olur atan haqqında nəsə eşitmək, onun mahnısını. Fərq etməz, musiqi özü qalır, bir balaca çalarları ətrafında işlənilib. Mən çox bəyəndim. Təbii ki, mən də əvvəllər yəni, mahnı nə açmışsa, mənim diqqətimdə idi. Dinləmişdim, mən çox bəyənmişdim. Çox sağ olun, sizə arzu təşəkkür edirəm. Fatimə, çox xoş oldu mənə. Verilişimizin də sonuna çox az müddət qaldı. Mən çox istəyərdim ki, hərənizdən bir kəlmə alım. Canım, gözüm, manaf. Tüm mövzu Səyyad müəllimləndi. Təbii ki, Səyyad müəllim haqqında bayaq danışdıq. Valla, o qədər ürəyimdə sözlər var da, yəni bu 5 dəqiqə, 3 dəqiqədə. Yəni, sözsüz ki. Hə, yəni onu bilmirəm ki, hansı sözünü deyim. Yəni bir dənə onu deyə bilərəm ki, insan kimi insan idi, kişi kimi kişi idi. Gözəl ailə bacısıdır, gözəl evlatları var. Xalq tərəfindən hamı çox istəyir. Yeganə musiqiçi olub, yeganə oxuyan olub ki, onu sevməyən adam yoxdur. Yəni, bir dənə bir musiqiçilərin kimləsin, hamısından deyəcək ki, Səyyaddan yoxdur. Çünki o qədər... Dedikodudan da uzaq adam idi. Yox, tikansız adam, səliqə, səhman, tərbiyə, tamam başqa bir adam idi. Da. Yəni, mənim ondan çox yaxınlığım olub, studiyası olduğu üçün bəli, gedirdik, gəlirdik, otururduq, danışırdıq, zəhnəşirdik. Yəni, onun üçün bir adizə, bir xırda bir şey dedim, valla mənə zəng edirlər, ərinlə onu abratdı zəng. O adam o yaşda götürüb bayram günü. Elə bir adam olanmaz ki, deyilsin ki, məni bayramda təbrik edəmir. Təbrik etməyib. Millətin hamısının elə bir diqqətçil adam idi, elə bir insan kimi insan idi. Allah onun ruhunu şad eləsin. Allah Atabəy də çox sağ olsun ki, atasın həqiqətən layiqincə təmsil edir. Yəni, gənc də olsa, əziyyət də olsa, amma Səyyadın adın həmişə ucada tutun. Eşidək sizin Nadir müəllim. Adam var, ata öləndən sonra görürsən uşaq başqa-başqa mı? Sağ olsun. Atası öləndən sonra elə bir Atabəy böyüdü. Böyüdü, kişiləşdi. Həqiqətən də yəni belə, ay sağ ol, kişiləşdi. Kişiləşmək, böyümək çox ona görə də sənə təşəkkürümü bildirəm. Nə bacarırsan, atanın adın uzaqsan. Buyur Nadir müəllim, canımsan. Təşəkkürəm, Atana xanım. Mənə ətrafı danışmaq istəyir, amma onun haqqında yenə deyirəm. Çox danışmaq olar. Mən sizə çox təşəkkür edirəm, Mətanə xanım. Xəzər axşamı proqramının bütün kollektiviniz, komandamız. Diqqət göstərmişsiniz. Sənət adamlarına belə diqqət göstərirsiniz. Var olasınız ki, həqiqətən də heç vaxt insanların yaddaşından silinməyən bir sənət adamını. Bəli. Bilir, tez-tez xatırlayırsınız, gündəmə gətirirsiniz. Bu çox lazımdır sənət adamı çünki. Çünki biz səhnədə oluruq, insanlar arasında oluruq, amma bir vaxta gəlir ki, olmuruq. Yoxuq, bəli. Bugün varıq, sabah yoxuq. Bəli. Allahın yazdığı yəni. Ona düzdür. Çox şükür eləyək. Səyyad xoşbəxt o sənətkarlardandır ki, özü olmasa da insanların ürəyində hər zaman yaşayır. Tam razıyam. Və bir qardaş qızı kimi bizim görək Manya nə deyir? Nənəsinin adını daşıyan. Mən də sizə çox dərin minnətdarlığımı bildirirəm. Xəzər komandasına, Xəzər televiziyasına, sizə çox sağ olun ki, bugün onun 3 il rəhmətə getdiyinin 3 il dönümüdür də. Yəni 30 axşam getmişdi, bu gün dəfn olmuşdu 1 oktyabr. Bəli, bəli. Elə həmin günə təsadüf etməsi, çox sağ olun. Mən çox şad oluram ki, yəni əmini unutmurlar, onu belə yad eləyirlər. Bir daha çox təşəkkür edirəm. Mən təşəkkür edirəm. Atabəyin isə əlini sıxacam. Bir oğul kimi bir var olasan. Təşəkkür edirəm.
Hər şey üçün təşəkkür edirəm. Buyur, bizim borcumuzdur. Nadir müəllim dedi ki, biz də oradan unutmuruq. Heç vaxt elə sənətkarları burada yada salmışıq ki, hazırladığımız reportajlarla. Siz elə sənətkarları bizim komandanın təqdim edəcəyi hələ neçə-neçə insan var ki, deyəcəksiniz, ay da, bu tamam unudulmuşdu. Bəli, növbədə kim var hələ bilmirsiniz. Ona görə mütləq şəkildə Xəzər axşamına tam da belə şov proqramı kimi gəldik, oynadıq, getdik. Yox, hər şeyin öz yeri var. Çatanda hər şeyi bircə-bircə sizə göstərəcək. Və sonda da geyimimə görə Madam Muslimah, belə bir çox gözəl geyim butiki var. Gülə xanım, sizə təşəkkürümü bildirirəm. O qədər səliqəli, o qədər rahat geyimləriniz var ki, odur ki, əziz xanımlar, mütləq gedin bax bu butikimizə, gəzin, həm bir ziyarət də, həm ticarət və gözəl libaslar alın. Hər birinizə təşəkkür edirəm. Sizi sevirəm. Salamat qalın. Nətiz mən sənin üçün unudum.